Salam dostlar, hər kəsi Böyük Bular kanalına xoş gördük. Dostlar, çoxdandır tənbəllik edib heç bir video çəkmirdim. Və nəhayət bugün qərara gəldim ki, sizlər üçün pul qazanacağımızı öyrənəcəyimiz yeni bir video çəkim. Bunun üçün dostlar, bir bazı internet araşdırma elədim, görüm təzə nə var, nə yox. Ümumiyyətlə, axır vaxtlar Bitcoin'ın, nə bilim, digər kriptovalütaların qiyməti aşağı düşdüyü üçün yeni bir proyektlər yoxdur. Amma buna baxmayaraq, mən sizlər üçün çox yaxşı bir proqram tapmışam. Bugün həmin proqram haqqında danışacaq. Hansı ki, həmin proqramdan çox yaxşı da biz pul qazana biləcəyik. Belə dostlar, bugün qarşıma belə bir proqram çıxdı. Adı CLB-dir. Bu proqram həm Android-də, həm Google Play-də, həm də ki iOS-lar üçün, yəni App Store-da var. Hər ikisinin linkini aşağıda yerləşdirəcəm. Daxil olursunuz dostlar, bu CLB proqramını yükləyirsiniz telefonunuza. İndi dostlar, bu CLB proqramı nədir? CLB dostlar TikTok bənzəri bir platformadır. Burada biz videolara baxaraq, videoları yükləyərək, belə deyim də, aktiv olaraq biz pul qazanacaq. Pul deyəndə biz fund token qazanacaq. Fund token hal-hazırda qiyməti 3,36 dollardır. Daha doğrusu biz əvvəlcə point qazanacaq. Daha sonra həmin pointlərimiz biz bu daha doğrusu belə point dediyim CLB pointin qazanacaq. CLB adlı bir point var, onu qazanacaq. Yəni belə deyim də, bu proqramın pointidir və həmin pointləri biz təbii ki funds coin'ine çevirəcəyik. Bunlar barəsində dostlar, indi videomuzun irəliləyən dəqiqələrində daha ətraflı danışacağam. Əvvəlcə bu CLB-ni öncə qeydiyyatdan keçirik. Həmin barədə dostlar sizə məlumat verim. Daha sonra nə qədər qazanacaq, günə nə qədər qazanmaq mümkündür. O barədə sizlərə ətraflı məlumat verəcəm. Əvvəlcə dostlar, daxil olun, proqrama daxil olanda sizi ilk öncə orada deyəcək ki, ya 3 dənə variant verəcək, ya telefon nömrəsi, ya e-mail, ya da ki bir Kakao adlı bir proqram var, onunla qeydiyyatdan keçməyə. Mən öz e-mailimdən qeydiyyatdan keçdim və dostlar, e-mail daxil olundan sonra sizə deyəcək ki, hər hansı bir nickname seçin bura. Bura öz nickname-inizi qeyd eləyirsiniz. Dostlar, nickname-inizi kiçik hərflərlə qeyd eləyin, yəni böyük hərflərlə yazsanız götürməyəcək. Kiçik hərflərlə nickname-inizi qeyd eləyirsiniz dostlar. Və start, bu start kompası var burada. Buranı tıklayırsınız və keçirsiniz növbəti addıma. Buna görə sizə 200 point buradan, gördüyünüz kimi 200 point, gəlin belə göstərim. 200 point buradan, gəlin bunu da qırmızı edeyim ki daha aydın seçilsin. 200 point buradan verəcək. Nickname-imizi bura qeyd edirik. Burada start vururuq və dostlar, 200 pointimiz buradan qazanırıq. Və növbəti addıma keçək. İkinci addımda deyir ki, bizə öz telefon nömrəmizi qeyd edin. Bunu dostlar skip vuraraq, yəni ki Skype vuraraq keçə də bilərsiniz. Əgər keçsəniz 200 point əlavə qazanmayacaqsınız. Sonra məsələn görürəm ki, telefon nömrəmizi də qeyd edib buradan da 200 point qazanaq. Buradan vuracaqsınız dostlar, bura üzərinə, burada Azərbaycan kodunu tapacaqsınız. +994. Daha sonra nömrəmizi qeyd edəcəksiniz bura və bura send verification kod vuracaqsınız. Telefonunuza kod gələcək, həmin kodu qeyd edəcəksiniz bura və next növbəti addımı keçəcəyik. Növbəti addım dostlar, üçüncü addımda deyir ki, hər hansı bir şəklinizi bura yükləyin. Bura yükləyə dedim kimi bütün bu addımları dostlar eləyə də bilərsiniz və yaxud da skip vuraraq, Skype vuraraq keçə də bilərsiniz. Əgər Skype vursanız dediyim kimi əlavə pointi qazanmayacaqsınız. Bu addımda dostlar şəklimizi yükləyirik. Bura öz belində şəklimizi bura yükləyirik. Daha sonra upload tıklayırıq və dostlar buna da görə əlavə 200 point qazanırıq və növbəti addıma keçirik. Növbəti addımda dostlar bizə deyir ki, öz adınız, yəni orijinal adınız nədirsə onu bura qeyd edin. Özünüz haqqında bura nəsə bir şey yazın. Və upload tıklayaraq dostlar bu addımı da tamamlayırıq, keçirik və 5-ci addıma. 5-ci addımda deyir ki, öz ad gününüzün nə vaxtı onu qeyd edin. Burada doğum tariximizi bu hissəyə dostlar seçirik, hansı ay, hansı il, hansı gün və setting vuraraq bunu da tamamlayırıq. Keçirik 6-cı addıma. 6-cı addımda dostlar deyir ki, 10 nəfəri izləyin. Buradan sizə belində öz rekomendasiyasından verəcək. 10 dənə nəfəri izləyirsiniz buradan və bu mütləqdir bunu eləmək. Və dostlar next burada tıklayaraq keçirik növbəti addımda. Növbəti addımda dostlar və sonuncu addımda burada referral kodu deyir yazın. Bu referral kod bölməsində dostlar əgər kod yazsanız, mən aşağıda öz kodumu yerləşdirəcəm, bonus kod yazacağım adına. Bu kodu buraya qeyd eləsəniz və bu kitayca yazı var. Bunun da üzərinə vursanız sizə əlavə 500 point də qazanacaqsınız. Kod da dostlar bundan ibarətdir. R3 H böyüklə P balaca 24 C balaca P böyük.
Bunu dostlar olduğu kimi qeyd edin. Yəni ki, kiçik hərfi kiçiklə, böyük hərfi böyüklə qeyd edin. Yəni bu mütləqdir. Əgər fərqli qeyd etsəniz, təbii ki, heç bir point kazanmayacaqsınız. Aşağıdan kopyalayarsınız və bura yapışdırıb və bunun üzərinə vuraraq qeydiyyatımızı başa çatdırarıq. Belə, qeydiyyatı baş çatdırandan sonra dostlar, indi mən proqrama daxil olum, hər şeyi ətraflı orada da başa salım. Əvvəlcə proqramı açaq. Belə, dostlar, burada bu sizin profiliniz olacaq burada. Burada kimi izləyirsiniz, kimlər sizi izləyir və s. olacaq. Burada sizin indi qazanmağı deyim necə qazanırıq. Daha sonra bu cüzdanımızda nələr edirik, onları ətraflı başa salacağım. Bu ana bölmədir. Ana bölmənin üzərinə vurursunuz. Proqram biraz zəif işləyir ya da ki gec işləyir. Bilmirəm. Ya məndən de ya bilmirəm xırda video tapaq. Görək, yani 7 saniyəlik bir video var. Məndə ola bilsin internet zəifdir, biraz gec açılır. Belə dostlar gördüyünüz kimi video tamamlandı. Burada bir bu qəpik işarəsi çıxır belə. Video neçə saniyə edirsə, həmin saniyə tamamlandı burada qəpik işarəsi çıxır. Və istəsəniz bu videonu like də edə bilərsiniz və etsəniz məsləhət görürəm eləyin. Və kommentar da yazsanız daha yaxşı olar. Yəni dediğim kimi yazıb yazmaq, like etmək sizin özünüzdən asılı. İstəsəniz bu izləyicini də izləyə bilərsiniz buradan və s. Aha, belə dostlar, yəni burada artıq başqa heç nə etməyinizə ehtiyac yoxdur. Bunları etdiyimiz üçün dostlar, mən sizə konkret deyə bilməyəcəm bizə nə qədər point verəcək. Bu günlük pointlər verir. Misal üçün, bugün nə qədər məşğul olmuşsunuz, aktiv, mən konkret deyə bilmirəm. İndi burada elə bir məlumat tapa bilmirəm ki, misal üçün, bir video baxanda 5 point qazanırsınız. Belə bir məlumat yoxdur. Sadəcə günlük aktiv olursunuz. Aktiv olduğunuz üçün sizə, səhv eləmirəmsə, səhəri günsə, yoxsa günün sonunda sizə pointlər verir. Bu cüzdan bölməsinə daxil olursunuz, dostlar. Burada mənim hazır 2255 pointim. Misal üçün, dünən mən çox az girmişdim, 22 point qazanmışdım. Və digər günlər, ondan qabaqki gün biraz çox girmişdim, 134 point qazanmışdım. Çox girmişdim deyən, yəni cəmi 10-15 dəqiqə burada mən qalmışdım, elə çox da girməmişdim. Belə, qazandığımız bu 2255 CLB pointlərini indi biz dostlar pula çevir, daha doğrusu funds coin'ə çevirməliyik. Bunun üçün dostlar bu fundsın üzərinə tıklayırsınız. Əvvəlcə bir söz deyim. Bu verification kod var. Bunun üzərinə vuracaqsınız dostlar. Bu mütləq eləyin ha. Yəni bu sonra da eləyə bilərsiniz. Yəni əsas pul çıxardan zaman etmək lazımdır bunu. Yaxud da ki indən də eləyə bilərsiniz. Verification kod vurursunuz. Sizə burada kod verir. Bu 3 dəqiqə ərzində kopyalayırsınız. Bunu kopya eləyirsiniz buradan. Qaydaqdalam. Və fonds saytına daxil olursunuz. Bunu dostlar fonds saytını buradan vuracaqsınız. Telefonunuz vasitəsilə sizi yönləndirəcək. Bunu mən telefonla tapa bilmədim. Bunu məsləhət görürəm ki, kompüter vasitəsilə eləyin. Fonds saytını tıklayacaqsınız. Göndərəcək sizi bu fonds place saytının üzərinə. Burada daha sonra dostlar siz öz MetaMask hesabınızı bu hesaba Connect Wallet vuracaqsınız. Öz MetaMask hesabınızı bura bağlayırsınız. MetaMask hesabınız dostlar Ethereum platformasında olmalıdır. Yəni bu proyekt Ethereum platformasındadır. Daha sonra dostlar daxil olsun bu My Page bura vurursunuz. Daha sonra Edit Profil buranı tıklayırsınız. Burada dostlar sizdə belə yazılar olmayacaq. Bu CLB ID olacaq. Bura öz kodunuzu bura yapışdıracaqsınız. O bayaq dedim ya verification koddakı vurursunuz kod çıxır. Onu bura kopyalayıb yapışdırırsınız. Burada bir kiçik bir belə bir knopka olacaq. Onu tıklayacaqsınız və daha sonra save change. Yəni ki dəyişikləri yadda saxla. Bunu vuracaqsınız. Bu burandan sonra daha sonra bu swap bölməsinə girəcəyik. Swap bölməsində bunu etməsək dostlar təbii ki swap bölməsində bizim CLB coinlərimizi burada göstərməyəcək. Gördüyünüz kimi hal-hazırda mənim gəlin səhifəmi biraz yaxınlaşdırım. 2255 dənə hansı ki balansımda da həmin qədərdir. CLB point var. Bu 2255 CLB pointimizi mən indi bunu çevirə bilməyəcəm. Çünki minimum 50.000 CLB point olmalıdır ki mən bunu funds token'ə çevirim. Bu qədər CLB coin, bu qədər funds coin'ə bərabərdir və swap vuraraq öz CLB coin'lərimizi bizim daha da CLB point'lərimizi bizə maraqlı olan funds coin'ə çevirəcəyik. Funds coin'ə qiyməti hal-hazırda 3135 dollardır. Belə deyim də gəlin dostlar bir bazı burada bir xırda bir hesablanma edək. Görək nə qədər 50.000 CLB nəyə bərabərdir. Kalkulyatını götürək.
Deməli bu buna bərabərdirsə 50 min dənəsindən böləy 2255-ə. Bunu da vuraq 0,9584-ə. 50 min dənə CRV coin 21 fast coin ilə bərabərdir. Fast da 3,35 idi. Bunu da vuraq 3,35-ə. Bu da eləyir 71 dollara bərabərdir. Yəni 50 min CRV coin hal-hazırda 71 dollara bərabərdir. Bunu da bizim pula vursaq, 1,7-yə vursaq, 120 manata yaxın, təxminən 120 manat pul eləyir. Yəni bir ayda qazanmaq olar, 5 ayda qazanmaq olar. Daha sonra dostlar, indi bu mən bu pul qazanmağı çıxartmağı dedim. İndi isə dostlar sizə deyim ki, bu biz necə gün ərzində daha çox CLB point qazana bilərik. Gəlin qaydaqdalan. Burada 3 dənə nöqtə var. Bunun üzərinə vurursunuz. Burada dostlar what to earn. Buranın üzərinə tıklayırsınız. Burada dostlar cədvəl göstərib. Misal üçün birinci level, ikinci birinci level'da maksimum gün ərzində 300 point qazana bilərik. İkinci level'da 500, nə bilim, üçüncü level'da 1000 dənə. Daha sonra təbii ki levellərimiz artdıqca daha çox gün ərzində point qazana bilərik. Bu levellərdə necə artırılır? Burada hər şey sadə dillə yazılır. Misal üçün birinci dəfə qoşulduğumuz üçün biz birinci level'a daxil oluruq. Buna görə biz 300 point qazanırıq. Daha sonra deyir, ikinci level'a keçmək üçün iki dənə postunuz olmalıdır. Bir dənə video, bir dənə şəkil yükləməlisiniz və 10 dənə izləyiciniz olmalıdır. Bunu siz keçirsiniz ikinci level'a, ikinci level'da 500 point kazanırsınız gün ərzində. Daha sonra üçüncü level'da deyir ki 100 dənə izləyiciniz olmalıdır və yüklədiyiniz videoların ümumi belə deyim, miqdarı 10 dəqiqəni, yəni vaxt miqdarı 10 dəqiqəni keçir. Misal üçün 10 dənə 1 dəqiqə bir dəqiqəlik video yükləsəniz, bu artıq bunu tamamlayırsınız, qalır 300 100 dənə fo və yaxud da ki 20 dənə 30 saniyəlik video yükləsəniz eyni şey eləyir. Yəni yüklədiyiniz videoların ümumi vaxt miqdarı 10 dəqiqəni keçməlidir və 100 dənə izləyiciniz olduğunda siz artıq 3-cü levelə keçirsiniz və gün ərzində artıq 1000 dənə point qazana bilirsiniz. Və bu qayda ilə özünüz bunları oxuyarsınız. Daha sonra dostlar belə deyək də, siz əgər axırıncı levelə gəlib çıxsanız, burada deyir ki, 10.000 də 5-ci levelə deyir ki 10.000 point qazana bilirsiniz gün ərzində. Təbii ki dostlar bunlar biraz çətindir. Amma yenə də məlumatınız olsun deyənə buradan daxil olub baxa bilərsiniz levellarına. Siz ilk öncə daxil olanda sizə burada gördüyünüz kimi level 1 yazılıb burada. Belə. Gəlin buradan çıxım. Aha, dediyim kimi dostlar, buradan vuraraq, bunun üzərinə vuraraq şəkil və yaxud da ki, burada şəkillər var, yüklədiyiniz şəkillər var, burada yüklədiyiniz videolar var, şəkil və yaxud da video yüklə bilərsiniz. Eləcə dostlar, mənim burada nickname'im var, mənə də daxil olub buradan izləyə bilərsiniz. Və belə deyim də, hamımız bir-birimizi izləyək deyənə dostlar, siz daxil olun, məni izləyin. Mən də sizləri izləyim. Daha sonra kim, tutaq ki, mənim profilimdə kimlər varsa hamı bir-birini izləsin. Beləcə dostlar, hər kəs daha tez bir zamanda bu izləyicilərimizi yığaq. Bu daha yaxşı metoddur, nəinki durub bir-bir axtarana kimi. Belə, mənim bu nickname də Kamran 4-dür. Buradan axtarış verərək tapa bilərsiniz buradan dostlar. Burada daha sonra axtarış bölməsində ümumi kimlər var ki, əsas belə məşhur burada platformada olanlar var. Dedim ki, bura Kamran 4 yazaraq buradan məni axtarıb tapa bilərsiniz. Belə dostlar, yəqin ki, hər kəsə aydın oldu. Heç bir problem olmaz. Nəsə də sualınız olsa dostlar, təbii ki, kommentarda bildirin, cavablandırmağa çalışacağam. Bu belə deyim də, bu cüzdanı bura bağlamaq falan bir bazı gəliz gələ bilər. Əslində çox sadə bir şeydir. Bunu daha sonra mən fans tokenlərimi daha doğrusu CLB pointlərini fans token çevirəndə bu barədə ətraflı bir daha video çəkib yerləşdirəcəm. Bir də dostlar kommentarda soruşmuşdunuz ki Sweet Coin nə vaxt daha sonra Sweet Coin'ni necə pula çevirmək olar? O Sweet Coin hal-hazırdakı məlumata görə hardasa sentyabr ayında deyəsən birjalara girməlidir. O da nəsə bir yenilik olsa o barədə də çəkib video yerləşdirəcəm. Belə dostlar, video bəyəndinizsə kanala abunə olmağı unutmayaq. Sağ olun.